məmur övladlarının ərkənliyindən dəfələrlə danışılıb. Hətta prezident də qudurğan məmur övladlarını atalarını işdən çıxartmaqla hədələyib. Edəlik. Belə olmaz. Xarınlayırlar, qudururlar, heç kimi saymırlar. Vəzifəli şəxslərin uşaqları qudurğanlıq edirlər, insanları təhqir edirlər, özlərini apara bilmirlər. Bu günlərdə daha bir məmur övladı barədə redaksiyamıza məlumat göndərilib. Balakən rayonundan göndərilən həvəskar çəkilişdə rayon prokurorunun 14 yaşlı oğlundan söhbət açılır. Sosial şəbəkələrdə prokuror oğlunun özünü yaymadığı şəkillər də göndərilib. Prokurorun 14 yaşlı oğlunun maşın sükanı arxasında qanunsuz hərəkətləri öz əksini tapıb. Onun bütün qaydaları pozaraq hərəkət istiqamətinin əksinə maşın sürdüyü görünür. Svetofor qırmızıdır. Xətti keçib hardadır? Svetofor hələ qırmızıdır. Gözləyək svetoforu. Ora bax getdi. Kuratür gedir. Rayon prokurorunun maşını. Kuratür gedir. Ora bax. Balakən cəmatının bildirdiyinə görə, atasına görə ona gözün üstə qaşın var deyən yoxdur. Hətta onun sözünə qarşı söz deyənlərin şərdənələk tutulduğunu da bildirirlər. Onların, necə deyərlər, güvəndiyi adamları mən təyin eləmişəm vəzifəyə. Mən də çıxardacağım lazım bildikdə.